Məddət Quliyev Müdafiə sənayesi naziri vəzifəsindən azad edilib. Bununla bağlı prezident İlham Əliyev sərəncamı imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Məddət Quliyev Təhlükəsizlik şurası katibinin müavini təyin edilib. Bundan başqa prezident İlham Əliyevin müvafiq sərəncamı ilə Vüqar Mustafaev Müdafiə sənayesi nazirinin müavini vəzifəsindən azad edilib. Digər sərəncamla isə o Müdafiə sənayesi naziri təyin olunub. Həmçinin dövlət başçısı Təhlükəsizlik şurasının fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı bəzi məsələlər haqqında fərman imzalayıb. Təhlükəsizlik şurasının katibinə fərmandan irəli gələn məsələləri həll etmək tapşırılıb.